Özbəkistanda dövlət xidmətləri asan xidmət modeli əsasında təkmilləşdirilir. Özbəkistan Adliyə Nazirliyi yanında Dövlət Xidmətləri Agentliyinin direktoru Luqbek Muhammadiyevin rəhbərlik etdiyi nümayəndə heyəti ölkəmizə səfər edib. Səfərin məqsədi asan xidmət mərkəzlərinin fəaliyyəti və rəqəmsal hökumət çərçivəsində görülən işlər, eləcə də dövlət agentliyi tərəfindən həyata keçirilməkdə olan digər layihələrlə yaxından tanış olmaqdır. Azərbaycan dövlət xidmətləri sistemini Azərbaycanda asan xidmət mərkəzlərinin fəaliyyəti ilə tanış olduqda biz bir daha əmin olduq ki, Azərbaycanda vətəndaşlara şəffaf və keyfiyyətli xidmətlər göstərilir. Bizim məqsədimiz Bakı şəhərindən başqa bölgələrdəki asan xidmət mərkəzlərinin fəaliyyəti ilə tanış olmaqdır. Azərbaycan bu sahədə öncə gedən ölkələrdəndir. Biz bu gün Azərbaycan təcrübəsini öyrənirik. Azərbaycan və Özbək Özbəkistan Adiliyyə Nazirliyi yanında Dövlət Xidmətləri Agentliyinin direktoru Uluğbək Məhəmmədiyev Azərbaycanda dövlət xidmətlərinin göstərilməsi, həmçinin sosial innovasiyalar və startaplar sahəsində dövlət agentliyi tərəfindən görülən işləri yüksək qiymətləndirdi və müvafiq sahələr üzrə Azərbaycanın qabaqcıl təcrübəsinin Özbəkistan iqtisadiyyatı tərəfindən böyük rəğbətlə qarşılandığını bildirdi.